Əziz həmvətənlər, dəyərli gənclər, çox hörmətli konferans iştirakçıları, həftənin şənbə günü sübh çağında sizin hamınızı səmimi qəlbdən salamlayıram və konferansda ilk sözü mənə verdiyinə görə hörmətli Əli bəyə səmimi təşəkkürlərimi çatdırırım. Azərbaycan gəncliyi dedikdə, təbii ki, ilk növbədə Azərbaycan Respublikasının qurucusu, tarixdə təkrarsız və əvəzsiz siyasi xadim, dövlət xadimi Heydər Əliyevin, Ulu Öndərin 1997-ci ildə fevral ayının 2-sində Gənclər Günü ilə imzaladığı fərman yaraşır. Bu, MDB məkanında və Avropa İttifaqında ilk belə hal idi ki, 15 Sovetlər, yəni bildiyiniz kimi Sovetlər İttifaqında 15 Respublika var idi. 15 Respublika içərisində ilk dəfə 97-ci ilin fevral ayının 2-sində Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə Gənclər Günü rəsmi qeydiyyata alındı və indiki Heydər Əliyev sarayında məhz Gənclər Günü təşkil olundu. 97-ci ildə mənim 22 yaşım var idi və rəhmətli Heydər Əliyev qarşısında çıxış edən 22 yaşlı gənclərdən biriydim. Ondan sonra isə Milli Elmlər Akademiyasının rəyasət heyətinin iclasında o zaman cavan 23 yaşında elmlər namizədi kimi mən sonradan rəhmətli Ulu Öndər qarşısında məruzə etmişdim. Əziz dəyərli gənclər, hörmətli konferans iştirakçıları, gənclik çox aktual, prinsipial və gələcəyə söykənən bir mövzudur. Təbii ki, ilk növbədə biz gəncliyimizi olduqca kreativ, rasional və gələcəyə hesablanmış mənəvi dəyərlər üzərində qurmalıyıq. Nədir mənəvi dəyərlər? Nədir milli, mental dəyərlərimiz? Bu, ümumi söz yığınaqdır, yoxsa dərin fəlsəfə ilə təhlil etdikdə, gənclik ilk növbədə sevimli Peyğəmbərimiz Muhammed sallallahu aleyhi sallamın sözü ilə desək, gələcək tərbiyə etdiyimiz gənclərdən və ümumiyyətlə ümmətin inkişafı isə gənclərin tərbiyəsindən asılıdır. Siz baxın, gəncliyin üzərində nə qədər böyük yük, nə qədər böyük ümid, nə qədər böyük arzular var. İndi gəlin bu gəncliyimizi günün tələbləri səviyyəsində elə quraq ki, arxaya dönüb baxanda ömrümüzün bərəkətli keçdiyini, təsadüfü insanlara xəsləmədiyimizi və təsadüfü məşğuliyyətlər